Astrologlar bildiriblər ki, bu həftə 3 bürc üçün xoş xəbərlər və çox sevinç gətirəcəyini söyləyiblər. Hansı bürclərdir? Gəlin baxaq. Şir, sizin üçün yeni bir həyat başlayır. Keçmişə baxmadan irəliyə bilərsiniz. Ancaq bu demək deyil ki, başınızı bulotlarda toxundura bilərsiniz. Xəyal etmək vaxtı deyil. Uğur qazanmaq üçün hərəkətə keçmək və hər cür səy göstərmək lazımdır. Həyatınızda yeni maniyalar yaranacaq. Bütün iradənizi bir yumruq kimi toplayıb xoşbəxtlik üçün mübarizə aparmalı olacaqsınız. Ümidinizi itirməyin, uğur qazanacaqsınız. Əgər təslim olmasanız, taleh sizin bütün səylərinizə görə səxavətlə mükafatlandıracaq. Oğlak, sizi inanılmaz sərgüzəştlər gözləyir. Yeni həyat sizə xoş emosiyalar bəxş edəcək. Bu anlardan həzz alın və pislər haqqında düşünməyin. Özünüzü səmimi qəlbdən sevməyə icazə verin. Bayram keçirin, özünüzlə xoş vaxt keçirin. Balıq, seçim qarşısında qalacaqsınız. Mühüm qərar qəbul etməli olacaqsınız. Həyatınız tamamilə dəyişəcək. Səhv etməkdən qorxmayın. Əsas nəticə ilə odaqlanın. Prioritetlərinizi düzgün təyin edə bilərsiniz, bütün istedadlarınızı göstərə bilərsiniz, uğura zəmanət verilir. Bir strateq ol və bir neçə addım irəlidə düşün. Yeni həyatınız sizə çoxlu müsbət şeylər bəxş edəcək. Kiçik problemlərin hər şeyi məhv etməsinə imkan verməyin. Üstəlik bu həftə sonu can yoldaşınızı tapa bilərsiniz. Artıq sevdiyiniz biriniz var, biri varsa ona hədiyələr göndərin.